Salam dostlar, hamınıza salamlar. Bugün sizlerle birlikte şahmat oyununun qaydalarını öğrenəcəyik. Siz oyun zamanı istədiyiniz qaydalarla başlaya bilərsiniz. Qaydalardan biri də dəydiyiniz figurla oynamalısınız. İlk öncə figurların adını tanıdım. Bu topdur. Məsələn, burada top var. Top belə gedə bilər. Xətt kimi. At belə L hərfi kimi və yaxud da Rus hərflər kimi gedə bilir. İlk başlayanda bu piyada belə gedə bilər, yəni. Siz istədiyiniz kimi oynaya bilərsiniz. Və burada piyadada bir dənə fərqlilik var. Sona çatdığı an şah dışında, yəni şahdan başqa bütün figurları çevrilə bilir və özündən fərqli olaraq bir xətt gedir, belə X. Şah bildiyiniz kimi bir belə xanalar. Amma vəzir belə top kimi və fil kimi də gedir. Bu fildə qara xanalar da gedir sadəcə. Bu atda yəni fərqi yoxdur, eynidir. Topda da fərqi yoxdur. 8 dənə piyadamız olur, 64 xana. Bəli, biz indi sizinlə birlikdə saatı da açın. Siz istəsəniz kitablarla da eləyə bilərsiniz. Burada bütün qanunları var da, yəni məsələn figurların xalları falan. İndi saatı ilk öncə düzəldim. 5 dəqiqə. Bu arada şahmatda mən 3-cü dərəcəyəm. Mən belə başlayıram çox zaman. Rəqibiniz belə gəldi. Mən sizə bir dənə taktika göstərəcəyim. Belə gələndə, o bura gələndə. Siz bunu vurduğunuzda, bu arada qara olanda bu taktikanın bir növü var. Onu da mən bilirəm, göstərəcəm. Bunu belə gəldiyinizdə belə gəlirsiniz. Bu at çox önəmli qalır sizin üçün. Atı qaçırdanda isə bu pis variantdır. Artıq vəzir də istəyir, şah da. Və bu arada vəzir bura gələ bilmir, onu da göstərim. Yəni vəzirinizi itirirsiniz. Burada bir dənə taktika daha var, onu da göstərim. Belə gəldiyinizdə yenidən belə o vuranda, yəni bunu da vurur. Siz burada vurmayın. Mən heç vaxt vurmuram. Mən həmişə belə oynayıram qaralarda. Belə olanda mən belə gəlirəm. Sonra o belə gələndə mən bunu vururam. İndi atak var buraya. Yəni indi göstərim. Yazır yenə onu da gedir. İndi yəni burada belə gəlsə fərqi yoxdur. Yəni qaçıram. Buna gələcəm. Nə bilim belə gələndə mən inkişaf edəcəm. Buradan qalıb qurma, buradan belə. Sonra buradan ataklar. Piyada atakı çox önəmlidir bu arada. İndi sıra qala qurmağı izah edeyim sizə. Bu arada mən oyunu başlatmışam. Stop edeyim. Bəli. İndi piyada buraya. Və hər zaman oyuna birinci ağlar başlamalıdır. Digər açılışları da sizə göstərim. İki yəni qrupada açılış edilir. Çünki baxın, mərkəz, biz isə digər tərəfdən mərkəzə hücumumuzu göstəririk. Baxın, bu arada mən bunu belə edeyim. Yəni buranı qorumaq üçün. Və indi sizə ruslar deyir, detski mat göstərim. Bu asan bir matdır. Və bu arada 2 xoda mat var. Onu da göstərəcəm. Belə gələndə, indi siz bunu belə deyildi. Bura gələndə onu vuranda belə və artıq mat olacaqdır. Belə gələ bilirdi. Belə gəlir. Sonradan siz belə gələndə o belə gəlir. Bəli, ondan sonra belə bir mat olur. Çünki artıq belə. Siz də bunu heç vaxt eləməyin, yəni pisdir. Amma belə açılışlar da var. Sizə bütün açılışları göstərim. Yəni bütün xodları eləyə bilirsiniz. Burada ən məşhurları mən göstərirəm. Hindistan açılışı ən çox oynananlardan biridir. Bəli, indi keçirik normal oyuna.